xoşbəxt eləsin. El oba, toy adəti, musiqi qirayəti. Bizimdir, bizimdir, bir əsvar da bizimdir. Bəy gəlin ziyafəti deyiblər, eşitmişik. Biz de toya gelmişik. Anam bacım kız gelin, el ayağı düz gelin. Yetti oğul isterim, bircə dənə kız gelin. Sürpriz qonağıyla, büsatlı avazıyla, davuluyla, sazıyla, sevinib şənlənmişik, biz də toya gəlmişik. Xoşbaxt olsunlar. Allah xeyrimizi versin. Can deyib, can eşidəsin. Amin, amin. Mən səni çox sevirəm. MTV-də hər şənbə axşam saat 20:00-da. Bir-birimizi təbrik edirəm. Toya gəlmişik.